bəzi səslər var ki, bir ara demək olar ki, hər el şənliyində eşidilirdi. Bugün o hardadır da, o səslərdən birinin sahibi Mərdan Zabratlı ilə həmsöhbət olduq. Salamlayıq qəlbimizə əziz tamaşaçılar. Uzun bir fasilədən sonra yenə də qarşınızdayıq. Bugünkü qonağımız bir çox kütlənin Mərdan Zabratlı kimi tanıdığı meyxanaçı Mərdandır. Mərdan, xoş gördük səni qardaşım. Allah ölürsün. Mən də salamlayıram hamısını. Söz xeyir Allah'ın, millətimizi salamlayıram. Təşəkkür ederim. Başına sağlıq versin. Dəvət eləmişsin məni. Xoşdur Mərdan. Mərdan, bir neçə suallar var ki, özümüz hazırlamışıq, bəzilərini izləyicilər seçib. İndi o sualları inşallah bala-bala səni ünvanlamaq istəyir, sən də öz amplonda, öz tərzində onları inşallah cavablayarsın. Mərdan, birinci sual belədir ki, elə özün haqqında bir qısa məlumat verir, izləyicilərimiz də agah olsun. Özüm haqqında məlumatını tanıyanlar tanıyır. 90-cı təvəllüdəm. Zabrat kəndində doğulmuşam, dünyaya göz açmışam. Aid olmayıb. 5 yaşım var. Allah ömür versin sənə. Allah istifar versin. Məşəd Baba ilə ilk tanışdığın necə olub Mərdan? Məşəd Baba ilə ilk tanışdığım Şüvərən kəndində olub. 2004-cü il İkmətin toyunda. Hələ oradan ünsiyyət yaranıb. Allah Məşəd Babaya rəhmət versin. Amin. Allah rəhmət versin. Əvvəlindən də ona fanatlıq eləmişəm də, o xəstəsi olmuşam. 2004-2005'ə o bir gün gecənin yar gəldi bana sarı. O bizim məhəllədə olub o toy. Onda hələ mən dəst uşağım oturmuşam onun yanında. O təsadüf edir o illərə. Bir gün gecənin yar gəldi mənə sarı. Bölümdəki mirvari gözlərimi qamaşdırdı, gözlərimi qamaşdırdı. Dünyaya gələn gündən bildim mən onu ifani. Nə dövləti nə vari gözlərimi qamaşdırdı. Nə dövləti nə vari gözlərimi qamaşdırdı. Sənə ilk populyarlıq getirən meyxana məclisi hansı olub bəs? Zabrat toyu. Hansıydı? Ən belə, yəni tanınmağımlar şöhrət getirən toy, Zabrat toyu olur. Yaman çap baxır sənə Zabratdılar, bir də gördün ağzı, patlatdılar, Muradın toyu. Allah Rəşadın qapısını açsın, Allah bunlara rəhmət etsin. Orada demiş o haf, yəni. Bir sualımız da belədir ki, bunu izləyicilərimiz də soruşur. Kənardan baxanda belə bilinir ki, sən Mircəlalla, Məşəd Baba yadigarı ilə aranda nəsə bir soyuqluq var. Yo, Mircəlalla yoxdur aramda bir şey Allah'a şükür. Mircəlalla mənim kiçik qardaşımdır, həm də ki, ustadımın yadigarıdır. Biz indi meyxanada özümüz əldə açmışıq ki, meydanda düşmən olayıq. Meyxana onu sevirlər. Gəlməmişik ki, bir-birimizi tərif eləməyək. Meydanda rəqabət aparırıq, amma belənçinə onun yanındayıq. Zabratda qonağımız idi. Mircəla mənim qardaşımız idi, dünyalara dərs istəyirəm onu. Bəs sənin fikrincə, niyə Mərdanı biz əlbəki qədər meyxana məclislərində görmürük? Meyxana məclislərində oluram. Görürsən ki, mən çox səhlənkarım. İndi yanında prodüser aparırlar toya. Həmin çəkiliş olur. Məndə onlar yoxdur. Mən hələ gedirəm toya, Allah'a şükür 5-10 manatımı qazanıram. Nə üçün mən neçə illər, mənim başqa bir sənətim yoxdur. Mən ancaq meyxana ilə dolanıram. Mənim gəlirim ancaq meyxanadan. Başqa bir sənətim mənim olmayıb. Qurban Allah Taalaya bu istedadı verib mənə. Hələ bu ilə davam edirəm. Belə toylardayam mən. Sezon başladı, elə toylar. Prosto reklam barəsində efirə çıxmıram. Nə bilim, yanında da aparmıram ki, mənə çək reklam elə. Hələ gəldim toyva, meyxana bilim, indi sən atarsan, YouTube'a atarsan, atmazsan, hələ qalır. O qədər elə toylar var ki, istəyirlər, vermirlər, onu çıxarmırlar aşkara. Çox kətlərdə elə tanınmış meyxana deyənlərlə yaxçı meydanlar olub. Yoxdurlar, YouTube'da atmırlar. Bəzi meyxanaçıları sənətdən uzaqlaşdıran zərərli vərdişlər olub. Bəs Mərdan Zabratlı bu zərərli vərdişlərin alidətçisi olub. O ömrümün, necə deyim sənə, ən qara keçən günləri də Allah heç kimə göstərməsin. Olub. Neçə müddət davam edib bu? Harisə bir 7-8 il davam edib. Şükürlər olsun ki, qeydilmişik. Şükürlər olsun. Allah bütün dostlara can sağlığı versin. Bir qardaşım var, Şahlı dostumdur. O çıxartdı mənə bataqlıqdan. Yaxşı dostlar canın fəda olsun. O bizə necə deyər ya,
Yaxşı dost Allahın hədiyyəsidir. O da insan ürəyindən gəlir. O da Allahın hədiyyəsidir, lütf edir ki, mənim qardaşımı, mənim qalarıma çıxartdı. Qoymadı mənə bataqlıqda qalım. Artıq neçə ildir, neçə müddətdir? Hardasa 2 iləcən, 3 iləcən yaxındır ki, uzaqam hələ bir şeylər. Şükür Allah. Şükürlər olsun. Bəla bir şeydir, yəni deyirəm də, ömrün qara səhifələridir. Allah heç kimə göstərməsin. Bir arada məşləqədə də bağlı ilə mən idim də. Allah, toya baxırdım, hələ ikisimiz idi. Qurban haqqı vaxt olub, bir gündə 3 dənə toyda olmuşuq. And olub, bugünkü günün sahibindən. Qurban Allah Teala'ya. Bu qəzəli Rabitəsdə yazmışam. Malca vaxtı. İndi ağ üzləri qarə eləyib ad elədin sən, çox canlı alıb evləri bərbad elədin sən. Sərf eyləyərək bir dəfə mən dadını bildim, hər dəfə dedin dad məni min dad elədin sən. Can ağrı içində, fikrim sən darıxanda, hər bir yalan anda məni ustad elədin sən. Baxsız bu cahandan necə oğlanlar apardın, xoşbəxt qanalar ömrünü fəryad elədin sən. Düşdüyü çoxu gözdən elədin pis yola vadar, el içrə adın naxələf övlad elədin sən. Yox səndə vəfa gəncliyimi aldın əlimdən, öz canıma zalim məni zəllad elədin sən. Dostlar görərək halımı göz yaşına batdı, nifrət sənə düşmanlarımı şad elədin sən. Səndə elə eşq var ki, sənə kim ola aşiq, oldun ona doğma yarını yad elədin sən. İllərdir təbiblər tapa bilmir sənə çarə, nələt sənə şeytan, neyi icad elədin sən? Mərdanı unut, söz verib Allahına dönməz, gəlməz şükür eylər, məni azad elədin sən. Allah bütün xəstələrə şəfa versin. Allah tavanlarımızı qorusun. Bu sualda izləyicilərimiz tərəfdən gəlib ki, özünə kimləri rəqib görürsən, kimləri isə rəqib heç bilmirsən. Baxırlar, bu binamızı qarşı sualı. Rəqib deyəndə ki, Beyxan deyən, deməyi bacaran mənə rəqibdir. Bacarmayan mənə rəqib ola bilməz. Bacaran mənə rəqibdir. Hər toyda mənə söz deyirsə, düzdür, indi gəlsən toya 15 nəfər düzülür. Çağırıldı gəlir, çağırılmadı gəlmir toya. Biraz heç dəvəti yoxdur. Onlar bizə rəqib ola bilməz axı. Və bizim də Allah'a şükür, necə ildir meydandayıq. 10-15 il qabaq bəhr qafiyələrinə tələbat az idi. İndi isə baxırsan ki, tam əksinə. O vaxt bu bəhrləri deyə bilən yox idi, yoxsa onu istəyən xeridar. O bəhrlər deyən, indi bu təzə bəhrlər deyirlər, bunlar ümumiyyətlə yoxdur. Bunlar özlərindən çıxartırlar. Elə bir gələn ki, 15 elcanı qabağıma qoyublar, 15 elcan olub 30. O zaman əvvəlindən deyib ustadlarımız, Allah əl-bala seyyahı rəhmət eləsin. 18 elcanı o getirin meyxanaya. Ondan qabaq hələ Allah əsgərimə rəhmət eləsin, Elçinə rəhmət eləsin, Məşir babaya rəhmət eləsin, Aydının özü, indi Aydın onlardan sonra ki, eləyin hatta. Onlar elə deyib onu. Arzuya, kamımı çatır, dostumuz Kamal bu gecə. Rəməldir də, deyiblər. Prosto indi bunlar yenilik eləyiblər özlərindən. O da bir müddətdir. Allah can sağlığı versin. Ustadımız Müqarrimdə Əbdilovun sözü var. Deyir, mən bunu belə deyirəm, sən belə deyirsən, eyni sözü. Bildin necə? Sən belənçiyəm. Deməli, deyə bilənlər var idi elə. Əlbəttə var idi. Çünki ən şirin oldu da. İndi bu, Rəşadın Allah qapısından sonra deyir, yaxşı şairlərə aycan alan canda da deyəcək sözünü. Mərdan, sən Məşəd babanın xatirəsinə bir mahnı deyək də ifa etmişdin. Eşitdiyimə görə onun müəllifi özün döyürsən. Yox, ona elə bir Məşəd babaya Allah rəhmət eləsin. Məşəd baba üçün mən yazdığım kitabda da var, Ahuzar içində. O ölən gün olub. Bu zamanda nə qədər söz ustadı var şair, bir daha gəlməyəcəkdir sənə oxşar şair. Onu yazdım, o çıxdı, populyar da oldu. Ondan sonra bir verilişdəydik. İlham Qaliboğlu, Allah can sağlığı versin, o da gözəl meyxana deyəndi. Gözəl şairdir. O, orada onu oxudu, o yazdığını. Belə oldu ki, Maşraqada bir toydaydik. Mənim də biləmsi keyfim kök idi. Düşdü yadı, mən oxudum. Oxumağım orada populyar oldu, aləmə yayıldı. Hər yəni ki, o belənsi nə olub? Mərdan meyxana yarışması keçirsəydi, ora qoyacağı 5 münsif kim olardı onun fikrində? Allah ustadlarımıza rəhmət eləsin. O çoxdur meyxanadır, yanımda ki, mənim üçün
Hər kəsənin bir fikri var da. Ağa Səlimə Allah rəhmət olsun Sıldağa. Meyxana özürlərlə, Molla Məmməd Allah rəhmət olsun. Şam Allah rəhmət olsun. Onlar, necə deyimsə, kötü idilər, həskazın. Onlar kötü idilər, ondan bir yana qalanda həmişə olan istəyərəm görüm. Öz vəliyyətində rəhmətliyi, Kərim rəhmətliyi istəyərəm görüm. Aydın rəhmətliyi istəyərəm görüm. Və şimdi dövrümüzdə yaşayanlardan nümunə verə bilərsən bir 3 nəfər. Hal-hazırda fəaliyyətdə olan meyxanaçılardan. Yəni, Hacı Ağa Mirzə, Allah can sağlığı versin. Vüqar Əbdülov, Mehman Əhmədli, Hacı Mehman, Ustadı, Namik Mənanın özü, Qaraçıqlı Namik, saymaqla qutardım. Onlar da üstadlarla geri getirməyir, qanmıyor. Bayaq özündə tutun ki, gənclər özü ilə bir adam, bir necə deyərlər, dəstəkçi kimi birini aparırlar, toydan o meyxanasını qeydə alır, sosiala yerləşdirir, YouTube-a yerləşdirir. İndi baxırsan ki, bir çox gənc meyxanasında özünə məxsus YouTube kanalı, fərqli paylaşımlar olur. Mərdan illərdir sənətdədir, necə bu stildə, bu sosialda o qədər aktiv iştirak eləmir? Nə qədər Mərdanın heç şəxsi YouTube kanalı yoxdur, mən bildiyim. Yoxdur. Heç bu həvəs yoxdur, həvəs yoxdur. Çünki mən meyxana ustadlardan necə görmüşük, mən də o səmti tutdum, o yolu tutdum, getdim. Ümumiyyətlə, meyxana 2 dənə qola ayrılır. Bir var saray şairləri, bu mina qədimidən belə olur. Bir var saray şairləri var, bir var rəyyət şairi. Bildim necə. Mən də o, necə deyimsə, əhlal yolu tutdum, bu ilə getdim. Ona görə heç həvəsim yoxdur, gedirəm toyuma, gəlirəm, şükürlər olsun. Allah xalqımıza deyməsin, millətimizi qorusun Allah Teala. Sağ olsunlar. Söz istəyənlər yaşadır bizi, Allah sözdən sağlığı versin ki, yada salmışsınız. Mərdan bir ara çox qalmaqallı bir çıxışım mı deyim, bir çəkişim mi deyim, yayılmışdı ki, sən bildirmişdi ki, Vüqar Biləcəli mənim üçün ərizun şahı deyil. Orada onu deməkdə, yəni izləyicilərin, xiridarların arasında da çaşqınlıq düşmüşdü, sənin fikrin, düşüncən o tərzdə deyildi, yəni sadəcə xoş qarşılamamışdılar. O barədə nə açıqlama verə bilərsən, nə məlumat verə bilərsən? O, bizə necə deyil, toyda idin, səhv eləmirəmsə, Mirzəval oradan Vüqarın adını çəkdi, mən ona cavab verirəm orada. Vüqara Allah rəhmət olsun. Əla meyxana deyən idi, gözəl şair idi, qəşəng sənətkar idi. Allah Teala yerin behişlər olsun. Yaxtı meyxana deyən idi. Mənim onun meyxana deməyində işim yoxdur. Yaxtı qardaş idi. Mənimlə də arası əla idi. Neçə meydanlar bölüşmüşük. Sadəcə mən onu dedim ki, dedilər ki, Füzulidir. Vüqar ikinci Füzulidir. Mən onu dedim ki, Füzuli ola bilməz. Çünki Həcələmdə mahirimiz var. Yəni, qəzəliyyət aləminə qalandı. Olduğunu dedim, məndən sonra hamı onu təsdiq elədi. Amma bir gün içində, bir də ki, toyda, indi muhtaq Allah Rəşadın qapısını açsın, Rəşadın adını çəkirlər. Alqışa görə ki, alqış qazansınlar. Ya imam adını çəkirlər, alqış qazansın, ya pul qazansın. Buna görədir. Amma qabaq meyxanalar belə olmayıb. Bir arada da Vüqar rəhmətli idi. Son aydın, Allah həzi kəlmə rəhmət olsun, yarın bu sezonda olar. Mən də onu hissəndim. Mən bilirəm axı, bunu kütlə üçün deyir ki, əl salsın. Mən onu dedim, həm də ki, olduğunu dedim də, bunu söz əhli bilir. Vüqara yenə dedim, amma mən onu demədim ki, Vüqar zəif meyxana deyəndi. Mən demədim ki, mən onunla üstünəm. Düz də qardaş, yəni ki, bunlar var. Mən onu dedim ki, sadəcə Füzuli ola bilməz. Füzuli, çünki Füzulinin böyük deyə məqamı Füzuli şeiriyyatın şahıdır. Həqiqətən dahidir, yəni ki, budur. Mirzə Ələkbər Sabiridir, Nizami Gəncəvisidir. Bunlardan gəlməz, Nəsimidir. Yəni, belə baxanda elə bundan bu yana şairlər elə olan yazdığım deyirlər. Olan yazdığım deyirlər, təmizinə baxanda. Təsvirə uymayla çəkərsən ahi, onsuz da biz görmüşük dərgahı. Çoxdur məştəqədə sözüm məddahı. Mən üçün Vüqar olmayıb əruz şahı. Heç Füzuli sabir olub mənim üçün. Heç Füzuli sabir olub mənim üçün. Hal-hazırda toylarda bəzi əruz qafiyələri, bəzi gənc, heç hətta gənc olmayanda illərin sənətkarları belə o dərəcədə deyirlər ki, bəzən insana təəccüblü gəlir ki, bu həqiqətən mi bədahətəndir? Sən bir işin əhli olaraq bu barədə fikrin necədir?
Baxırsan necə, oturub vərdiş edir də ona. Elə bir dənə bəhər üstündə işləyir. İşləyir demək olmuyor. Deyir o, necə deyim sənə, Hasan da olur olsun. Bildin necə. Amma ki, adı oynaq qafiyəsi, adı oynaq qafiyəsində məlum olur da onun şairliyi. Şair var ki, Əruzda dildir otur, amma gələndə oynağa, təmiz Bakı meyxanasına, Maçlara meyxanasına. Gələndə, onda bilinir nə var, nə yox. Yəni, bu var. Aydındır. Məşləqə də ki, şairlərin uzadıdır da, bunu hamı bilir. Mərdan, bizim yerimizdə olsaydın, özümə hansı sualı verərdin? Bəyaqla bir mövzuya toxundu, nə o, dedim, ömrün qara səhifələri. Yəni ki, bir narkotika qeydərəm. Yox, heç vaxt. Mümkündür, qurban Allah təala. Bu zamanda nə qədər söz ustadı var şair, bir daha gəlməyəcəkdir sənə oxşar şair.